Salam, hər vaxtınız xeyir olsun. Bugün mən şaftalı mürəbbəsi hazırlamaq istəyirəm. Götürmüşəm hardasa kilo yarım şaftalıdır. Bərk şaftalıdır, yumuşam, təmiz. İndi şaftalların qabığını soyub, xırda-xırda doğrayacağım. Şaftalların qabığını bu şəkildə soyuram. Şaftalların hamısını soymuşam indi. Bu şəkildə doğrayıram və içindəki tumu çıxardıram. Bütün şaftalların hamısını bu şəkildə doğrayıram və gördüyünüz kimi toxumların hamısını çıxardıram. Şaftalları 4-5 yerə böldüm. Təmiz 1 kilo şaftalı götürmüşəm. Bura 900 gram şəkər tozu əlavə edirəm. Və bu şəkildə qarışdırıram. Qoyuram. 2 saat qalsın. Şaftalı öz şirəsini buraxsın. Artıq şaftalı öz şirəsini buraxıb gördüyünüz kimi. İndi onu qoyuram qaza bişsin. Mürəbbəni qoymuşam qaza, artıq qaynayır. Belə biraz bu otda hardasa bir 15 dəqiqə qoyuram bişir. Mürəbbəm qaynayır. Mürəbbəni çox qarışdırmaq lazım deyil. Lazım olanda hərdən ləyəni belə bu şəkildə tərpədirəm. Və gördüyünüz kimi üzərindəki köpükləri yığmıram. Qazı söndürəndən sonra soyuyanda köpükləri yığacağım. Artıq 15 dəqiqədir ki, mürəbbəm qaynayır. İndi qazı söndürürəm və qoyuram soyumağa. Mürəbbəni qazdan götürmüşəm. Bu şəkildə silkələyirik. Gördüyünüz kimi üzərində əmələ gələn köpüklər hamısı bir yerə yığılır və bunu bir qaşıq vasitəsilə və yaxud da kəfkir vasitəsilə təmiz-təmiz yığırıq. Mürəbbəm tamam soyudu. İndi yenə qoyuram qaza. Hardasa bir 5 dəqiqə qaynadacağım. Mürəbbəm artıq qaynayır. Yenə qarışdırmıram. Lazım olduqca bu şəkildə tərpədirəm. Və bişib hazır olduqdan sonra qazı söndürəcəm. Artıq mürəbbəm bişdi, hazırdır. Qazı keçirirəm, qoyuram mürəbbəni soyusun. Mürəbbəm soyudu. Çox gözəl görünür, həm də dadlı olur. Mürəbbəni qarışdırmayanda belə şaftalılar bütün vəziyyətdə qalır, çox əzilmir. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın.